İstənilən jurnalist və ya media qurumu səhv edə bilər. Səhv bilmədən yanlışlıq etməkdir. Amma hər hansı media davamlı olaraq öz auditoriyası qarşısında etibarını itirirsə, tez-tez təksiblər verirsə, faktları yoxlamadan paylaşırsa, yalan danışırsa, hər hansı marağa xidmət edirsə, bu qərəz sayılır. Qərəz, jurnalistin bilərəkdən göz yumduğu yanlışlıqdır. Qərəz siyasi, sosial, iqtisadi bir çox səbəbdən qaynaqlana bilər. Ona görədir ki, jurnalistin partiya mənsubluğu, dövlət rəsmilərinə, təşkilatlarına aidiyyatı olmamalı və biznesdə təmsil olunmamalıdır. Bəzən qərəzi mənəvi və maddi ehtiyaclarla örtbasdır edirlər. Tutaq ki, iqtidarda olan partiya jurnalistlərə ev verir. Bunu onların haqq etdiyini, vətənə, dövlətə faydalı olmaqları ilə izah edir. Digərləri isə jurnalisti yazıq, məzlum pozisiyasında göstərərək ona ev verməklə ağır maddi yükdən xilas etdiyini sanır. Əslində, həmin jurnalist bu evi qəbul edərsə, daha heç vaxt çıxa bilməyəcəyi bir yükün altına girmiş olur. Çünki qərəzlilik jurnalistin imzasından rahatlıqla təmizlənən ləkə deyil. Bəzən uzun illər lazım olur ki, media mənsubu yenidən auditoriyasının etibarını qazansın. Jurnalist rüşvət alırsa, təbliğatçıya dönür. Onu istər güc, istər maddiyyat, istərsə də mənəviyyatla idarə edənlərin alətinə çevrilir və həmin qrupların maraqlarına xidmət edir. Bütün bunlar jurnalistə təklif edilən maddiyyatın nümunəsində idi. Axı jurnalist etibarını hər hansı bəxşiş almadan da itirə bilir. Qərəz çox bəsit görünən səbəblərdən də yarana bilər. Məsələn, sizə uşaqlıqda dondurma yeməyi qadağan ediblər və siz ömrü boyu heç vaxt dondurma yeməmisiniz. Yeyənlərə də pis baxırsınız. Bir gün dondurmadan kütləvi zəhərlənmə baş verdikdə, siz əlinizi əlinizə çırpıb sevincək mən sizə demişdim deyərək, dondurmanın nə qədər zəhərli olduğunu yaza bilməzsiniz. Siz araşdırmalı, hekayənin hər bir tərəfini göstərməlisiniz. Bəlkə də bu zəhərlənməyə əsl nədən olan dondurma şirkətinin qarşısındakı rəqib şokolad fabrikinin sahibidir. Bu nümunədə jurnalistin qərəzi yalnız dondurma sevənlərə və bir şirkətə zərər vuracaqsa, məsələn, siyasi müstəviyə keçdikdə bir media qurumunun hər hansı tərəfə meylliliyi bütöv bir ölkəyə zərbə ola bilər. Təsəvvür edək ki, Firavan ölkəsinin bütün mediası iqtidardakı güclü adlı partiyaya xidmət edir. Xəbərlər yalnız onlar haqqındadır və onların istədikləri kimidir. Kütlə başqa partiya haqqında az məlumatlıdır. Media güclü partiyasının korrupsiya faktlarını görməzdən gəlir. İnsanlara seçim üçün müxtəliflik təklif edilmir. Bu halda ölkə avtoritarlaşar, cəzasızlıq, diskriminasiya hökm sürər və insan hüquq və azadlıqlarının heç bir dəyəri qalmaz. Qərəzsiz media azad cəmiyyət, hüquqi dövlət, bərabərlik və müxtəlifliyin ən sadiq keşikçisidir. Epizodun sualı: jurnalistin qərəzli olduğu başqa hansı nümunələr bilirsiniz? Əkinçinin yeni videolar haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.